Cəbrayil Allahın insanlı və nəfəs alan ilk məxluqudur. O, həmsinin Allahın ona valideynsiz ruh verdiyi ilk məxluqudur. O necə mövcud olmuşdur? Bildiyiniz kimi uşaqlar doğulduğu zaman onlar səs çıxarır və ətrafda olanları anlayırlar. Bəs bu mələklər üçün necədir? Səyid ibnü Musayyib radiyallahu anhu rivayet edir ki, mələklər yaradıldığı zaman onlar "Lə havla və lâ quwwata illə billah" Allahdan başqa güc və qüvvət sahibi yoxdur deyirlər. Bizim istəyimiz yoxdur. Cəbrayil aleyhissalam da yaradıldığı zaman bu ilk canlı və ya məxluq la havla və la quwwata illa billah söyləmişdir. Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurur. Mənə Allahu Taalanın ərşini daşıyan mələklərdən yalnız biri barəşində sizə danışmağım icazə verilmişdir. Daha sonra isə o buyurur ki O mələyin qulaq meməzi ilə sinə arasındakı məsafə 700 səfəl edir. İmamə Süyuti rahimehullah deyir: "Bir mələyin ölçüsünün böyük olması ona verilmiş vəzifənin daha böyük olmasındandır." Bununla sizə deyilir ki, Cəbrail alayhis salam onlardan daha böyükdür. O mələklərin ən böyüyüdür. Onun ölçüsünün ən böyük olması ona verilən tapşırıqların ən böyük olmasındandır. Lut ali salamın gövmünün olduğu şəhər Cəbrayil ali salamın qanadlarından birinin ucu ilə məhv edilib. Bu Cəbrayil ali salamın nə qədər yüzlü olduğunu göstərir. Allah Rəsulullah sallallahu alayhi ve sallam buyurmuşdur. Cəbrayil ali salam Allahu Taala'nın erşinin tam altında iqamə edir. Bəs o öz tam yaradılış formasında necə görünür? Allah Rəsulullah sallallahu alayhi ve sallam bu barədə buyurur. Mən Cəbrayili gördüm və onun 600 qanadı var idi. O, bütün üfüqi tam əhatə etmiş və Allahutaala'nın onun üçün təmin etdiyi ərşin üzərində oturan vəziyyətdə idi. Onun 600 qanadı geniş açılmamış, hərsinin qanadlarından mütəmadi olaraq yaqut və incilər tökülürdü. İmam Əhmədin rəvayətində Allah Resulü sallallahu alayhi və sallam buyurur: "Onun qanadlarının rəngi yaşıl, ayağının altı da yaşıl idi." Allahın haqqında öyrəndiyiniz elə bir peyğəmbər yoxdur ki, onunla əlaqədər Cəbrail alayis salamın xatırlanması olmasın. Gərçəkdən də peyğəmbərlərin rəvayətlərinə nəzər yetdirsəniz, orada Cəbrail alayis salamın xatırlanmasını görəcəksiniz. Çünki o 124 min peyğəmbərə göndərilmişdir. O, onların hər birinə onları öyrətmək, onları uzaltmaq, onlara dəstək olmaq və onları qorumaq üçün göndərilmişdir. Adəm (aleyhissalam) cənnətdən uzaqlaşdırıldığı zaman Məəyyər Allah təala birbaşa onunla ünsiyyətdə oldumu? Xeyr. Belə ki, Cəbrayil (aleyhissalam) burada Allah ilə Adəm (aleyhissalam) arasında vasitəçi oldu. O, lap başlanğıcdan, hətta Adəm (aleyhissalam) ilə bir yoxdur. Cəbrayil (aleyhissalam)dan bizə yadıgar qalan şeylərdən biri də Zəmzəm quysudur. Bir hadisdə Allah Rəsululu sallallahu alayhi və sallam İbrahim alayhis salamın yollaşı Həcərin Səfa və Mərvə arasında dolaşdığını, onun o ətrafda öz körpəsi İsmail alayhis salamı daşıyaraq ona kömək edəcək birini axtardığını zikr edir. Onlar səhranın ortasında susuz qalmışdılar. O buyurur: "Həcər, qəfildən bir səs eşiddi və dedi: Əgər sənin təklif etmən yaxşı bir şeyin varsa, irəlilə." O qəfildən gələn Cəbrail alayhis salam idi. Cəbrayil öz toboğu ilə yerə vurdu. Bu zaman şu açıq aydın yerdən çıxmağa başladı. Subhanallah! Sən indi Zəmzəm -zəm suyunun möcüzəsi barəsində düşün. Rəsmiləşdirilmələr sübut etmişdir ki, o, hər saniyədə 8 millitr su verir. Bu o deməkdir ki, Cülərzində 691 milyon litr Zəmzəm -zəm suyu o quyudan xariz olur. İnsanlar daim onu içirlər, lakin o tükənə Bu yalnız Cəbrail alayihis salamın ayağının zərbəsinin nəticəsidir. Siz indiyə qədər ondan içirsiniz. Bu sizin Cəbrail alayihis salam ilə bu günə qədər olan bağlantınız, əlaqənizdir. Cəbrail alayihis salamla bağlı digər bir nümunə həc məsələsidir. İbrahim və İsmail alayihis salam Kəbənin tikintisini bitirdikləri zaman İbrahim buyurdu. Allahım, izə ibadat qaydalarını göstər. Allah Resulü sallallahu alayhi ve sellem buyurur. Allah Cebrail alayihisselamı göndərir və o İbrahim alayihisselam ilə birlikdə həcc edir. Attım bə attım onu həcc ibadətlərinə doğru aparır. Şeytan onu bu gün cəmarət olan yerlərdə aldatdığı zaman Cebrail alayihisselam o şəxsidir ki, İbrahimə ona daşlar atmağı söylədi. Biz Cebrailın İbrahimə Şeytana daşlar atmasını söylədiyi anı bu gün bir xatırlatma kimi təkrar edirik. Gəlin indi Yusuf Ali (s.ə.)-nin rəvayətinə baxaq. Yusuf Ali (s.ə.) haqqında çəkilən filmin bütün seriallarına baxmısınız. Lakin orada Cəbrayil Ali (s.ə.)-nin olduğu bir yer səhnələşdirilməyib. Yusufun qardaşları onu quyuya atdığı zaman Yusuf Ali (s.ə.) atılmış vəziyyətdə ən dibə getdi və o bundan əvvəl heç zaman görmədiyi bir kişinin əllərinin içinə düşdü. Bu şəxs Cəbrayil alayhis salam idi. O Yusuf alayhis salamı tutdu və bununla o düşüş onun üçün şiddətli olmadı. İsa alayhis salamın rəvayətinə baxaq. Allahutaala buyurur: Biz onu müqaddəs ruh ilə güvvətləndirdik. Allah hətta İsa alayhis salamə lütf olaraq bunu da zikr edir. Mən səni müqəddəs ruh ilə güvvətlendirdim. Yalnız bir mələk, bir peyğəmbəri götürərək göylərə tərəf qaldırıb və endirə bilərdi. Bəs o kim idi? Cəbrayil alayhissalam. İsa alayhissaləmə qarşı onu çarmıxa çəkmək üçün suyuğaz hazırlandığı zaman onu göylərə doğru qaldıran və orada Allahın ona geri qaytmasına izin verməsinə qədər yerləşdirən həmin o göndərilmiş mələk də Nəs Cəbrayil alay salam idi. Bəs Allah Resulü sallallahu alayhi ve sallam ilk dəfə Cəbrayilı nə zaman görmüşdür? O, kənz bir uşaq olar kən onu görmüşdür. Enes ibn Malik radiyallahu anhu Allah Resulü sallallahu alayhi ve sallamın belə buyurduğunu rəvayət edir. Hər kəs kimi digər uşaqlarla qasır oynayırdı. Qəfildən bir kişi gəldi. Allah Resulunu tutdu və yerə yıxdı. Bu anda digər bütün uşaqlar öz valideynlərinin yanına qaçdı. Onlar Muhammedin öldürüldüyünü dedilər. Onlar valideynlərinin yanlarına qaçaraq Muhammedə baxırdılar ki, bu kişi ona nə edəcək? Allah Resulü sallallahu alayhi və sallam buyurur: "O mənim sinəmi yardı. O mənim sinəmi açdı." Bu zaman o, Allah Resulunun ürəyini çıxartdı və onun ürəyindən nəsə götürdü. Və Bu səndə şeytandan olan bir paydır deyərək onu atdı. Sonra Allah Rəsululu buyurur: O, Zəmzəm suyu olan bir qabda mənim ürəyimi yudu və ürəyimi yenidən yerinə qoydu. Uşaqlar ora geri döndükləri zaman isə onun sinəsinin artıq tikildiyini gördülər. 34 il sonra, yəni 40 yaşında Ayşə anamız radiyallahu anha deyir ki: Allah ona tənhalığın sevgisini bəxş etdi. Kə Fildan o tənha qalmağı sevməyə başladı. Allah Rəsululu sallallahu alayhi və sallam Hira mağarasına gedərdi. Bir gün o Cəbrayil alayhissalamı görür. İlk dəfə Cəbrayil ona bir insan cildində gəlmişdi. O Xadice anamız radiyallahu anha ya boş verənlər barədə danışaraq buyurdu. Yuxularımda gördüyüm o şəxs yanıma gəldi. Iqra, iqra. Bu və hiyin peyğəmbərə gəlməsi idi. Əbu Səid el-Xudri rəziyallahu anhu rəvayət edir ki, Allah Rəsululu sallallahu alayhi və sallam həyatının son günlərini yaşayırdı. Onun qızdırması başladı və yavaş-yavaş onun hərəkətlərində də azalma görünürdü. Ayşə rəziyallahu anha deyir ki, o, qısa bir müddətdə misvakla işini bitirdi və bu an Cəbrayil onun yanına daxil oldu. O Allah Resulü sallallahu alayhi ve sellemə baxdı və onun üzü nurlandı. Üzünə böyük təbəssüm gəldi. Cəbrayil aleyhisselam Allah Resuluna dedi: "Mən ona görə burdayam ki, sənə bir seçim verəm. Sən ya sahabelərinin arasında qalıb daha da uzun yaşamağı seçsəcənsən, ya da ki, sənin ən uca olan Allah ilə yoldaşlığın olacaq." Cəbrayil aleyhisselam Bunu Allah Resulü sallallahu alayhi ve sellemə dediyi zaman o əlbəttə ən uza olan yoldaşlıq, ən uza olan yoldaşlıq deyə cavab verdi. Mən ən uza olan Allah ilə olan yoldaşlığı istəyirəm. Ayişə radiyallahu anha deyir ki, Allah Resulunun ruhu bədənini o ən uza yoldaş, dost deyərkən tərk etdi. Onun əli düşdü və o dünyasını dəyişdi. Onu da bildirər ki, Cəbrayil Əleyhissalam da bir gün öləcək. Allah Rəsululu Sallallahu Əleyhi və Sallam buyurmuşdur. Sora üfürüldükdən sonra yalnız bir nəfər qalacaqdır. Rəbbinin diləyiyi kimsələr istisna. Allah Cəbrayil, İsrofil və Mikail mələklərinin öz qarşısında olmasını istəyəcək. Allah evvel Zekayl və İsrafilin ölümünü istəyəc. Sonra o, başqa kim qaldı deyə soruşacaq. Ölüm mələyi: "Sənin əbədi üzün, ey Rəbbim, sənin qolun və sənin qolun Cəbrayıl, biz ikimiz ən sona qalmışıq." deyə cavab verəcək. Allahutaala: "Cəbrayılın ruhunu ondan al." deyə əmr edəcək. Allah rəsulunu daha sonra buyurur: Cəbrayil üzü üstə düşəcək və o Allahı zikr edərək qanadları ətrafa yayılacaq. O, Subhanallah deyərək öləcək. Onun üzü yerə dəydiyi zaman da o Allahı təsbih edəcək. Sonra Allah kim qaldı deyə soruşacaq. Ölüm mələyi: "Allahım, yalnız sən və mən qalmışıq" deyə cavab verəcək. Allahutaala ölüm mələyinə Onun ölməyinə əmr edəcək və ölüm mələyi də öləcək. Allahu Taala bu zaman buyuracaq. Kullu men aliha fan. Yer üzündə olan hər kəs ölümə məhkumdur. Ancaq Rəbbinin əzəmətli və kəramətli üzü əbədidir. Bilirsinizmi? Cənnətdə Allahın izni ilə Cəbrayil aleyhissalam ilə danışa biləcəksiniz. Siz sevdiyinizlə birlikdə olacaqsınız. Allah Resulü sallallahu alayhi ve sellem buyurur: "Mən Cəfəri gördüm. O, cənnətdə mələklərlə birlikdə uçurdu. Siz onun qanadlarından tutub cənnətdə uça bilərsiniz." Subhanallah. Ən çox istədiyimiz şey Cəbrayil alayhis salam və peyğəmbərin səhabələri ilə qarşı-qarşıya gəlməşib söhbət etmək və həqiqətən də Cəbrayil ilə əlaqə qura bilməkdir. Bilirsinizmi necə? Sahibir hadisdə Anas radiyallahu anhu deyir. Əbu Talha deyir ki, bir dəfə qəfildən Allah Rəsulunun üzü pərəhləndi. O, ey Allahın Rəsulu, nə olub? deyə soruşdu. O buyurdu. Cəbrayil yanıma gəldi və dedi ki, sən buna sevinməyəcəksənmi ey Məhəmməd? Sənin ümmətindən elə bir kimsə olmayacaq ki, sənə bir dəfə salavat gətirsin və mən də ona on salavat deməyim. Həqiqətən Allah və onun mələkləri peyğəmbərə salavat gətirirlər. Sən peyğəmbərlərə salavat gətirdiyin zaman Cəbrayil alayhis salam da sənə Allahın sənə salavatla cavab verdiyi kimi cavab verir. İstərdinmi elə indicə Cəbrayil alayhis salam sənin adını çəksin? O zaman sallallahu alayhi və sallam deyə. Əziz izləyicilər Bu kimi faydalı videolardan daha çox əldə etmək istəyirsinizsə, kanalımıza abunə olaraq bizə dəstək olun. Dinlədiyiniz üçün təşəkkürlər.